Yalnız bir gün, tek abrın 16'sı. 1 kilogram mercan dondurulmuş toyuq qiyməsi 4 manat 39 qəpiyə deyil, cəmi 3 manat 49 qəpiyə. 1 kilogramlıq lənkəran çay 28 manata deyil, cəmi 13 manat 99 qəpiyə. 24 rulonlu 3 qat aura tonik kağızı 16 manat 99 qəpiyə deyil, cəmi 7 manat 99 qəpiyə.